Hər birinizi salamlayıram növbəti dərsimizdə. Bugün çox maraqlı bir dərs keçmək istəyirəm sizə və əminəm ki, bu barədə çox az adam məlumatlıdır. Adsız və görüntüsüz bir qovluq, folder yaratmaq fikrindəyik. Belə ki, folder olacaq, içində istənilən fayllar yerləşdirə biləcəyik, amma o görünməz olacaq, tamamilə görünməz, sadəcə yerini biz biləcəyik və daxil olacaq. Bunun üçün nə edirik? İlk növbədə yeni bir folder yaradırıq, new əmrinlə, sazdaç ola bilər sizlər üstündə və folder papka daxil oluruq. Və klaviaturamızda Alt düyməsini basıb saxlayaraq Alt üstəgəl 255 əmrini sıxırıq və Enter. Bunu bu formada sizin üçün göstərim virtual klaviaturada. Alt düyməsini sıxdıqdan sonra çox təəssüf ki, bizim klaviaturada, yəni ekrana çıxan klaviaturada rəqəmlər bölümü yoxdur. Buradan göstərim. Alt sıxdıqdan sonra 202-55. Belə deyək bu formada. Amma kimdə ki, klavya notebookdur və yaxud da yarımçıq klaviaturadır, rəqəm hissəsi yoxdursa, bu yuxarıdakı hissədə bu işləmir, çox təəssüf olsun. Yalnız sağ tərəfdə rəqəm bölümündə bunu eləyə bilərsiniz. Alt basıb saxlayaraq 255-i sıxırsınız. Mən hal-hazırda bunu elədim və adı yoxdur. Və ümumilikdə folderin öz görüntüsünü də əlavə edə bilərəm. Bunun üçün üzərində sağ düyməni sıxıram. Properties əmrinə daxil oluram. Buradan son bölüm, customize bölümündən Change icon, yəni ikonun dəyişilməsinə daxil oluram və buradan bu ikonların istənilən birini papkaya, qovluğa qoya bilərəm. Məsələn, ağac şəklini qoyub apply eləsəm, burada ağac görünəcək. Bizə isə lazımdır görünməz ikon. Burada boşluqlar hamısı görünməzlərdir. Biz seçirik bunu, apply eləyirik və OK. Hal-hazırda burada bizim bir folderimiz var. Yəni, heç bir yerə klik etmiyorum, amma bura mümkündür. Və basıb üstünə 2 dəfə klikləyikdə artıq bu qovluq da var. Bu qovluğun içərisində istənilən bir şey qoya bilərik. Məsəl üçün, buradan istənilən bir götürüb başlığı bu qovluğun içərisində yerləşdirə bilərik. İçinə daxil olduqda görəcəyik ki, bəli, bu buradadır. Son nəticədə qovluq özü isə görünmür. Bunu siz özünüzdə tətbiq edə bilərsiniz. Sadəcə Alt 2, 5, 5 əmri ilə birlikdə. Gəlin növbəti dərslərimizdə görüşək.